Kırmızı xaçın orada ümumiyyətlə olması, hələ bu kontrabanda öz yerində, olması belə bir süni görüntü yaradır ki, Qarabağda çox böyük bir hadisələr baş verir. Biz orada mütləq olmalıyız. Sanki burada Suriya, Əfqanistan və yaxud digər münaqişə ocaqlarında olduğu üçün dəhşətli hadisələr baş verir. Bilirsiniz mi, Qırmızı Xaçın fəaliyyətləri ümumiyyətlə bütün dünyada qəbul edilmiş bir gerçək var ki, bu və yaxud digər dövlətlərin maraqları çərçivəsində olur. Onlara göndərilən o könüllü bağışlar deyirlər, pajetvanya, donatlar. Biz bilirik ki, Rusiyanın Qırmızı Xaç Komitəsinə vermiş olduğu o bağışlar miqdarının nə qədər olduğunu bilmirəm, amma o komitə öz fəaliyyətlərində Rus-pərəst mövqe sərgiləyir. Yəni, indi eyni şəkildə onların yəni heç uzağa getməyib, yaxın keçmişə qədər Qırmızı Xaç Komitəsinin nümayəndələri azərbaycanlılar əsirlərlə əlaqədar aparmış olduğu araşdırmaların nəticələrinin nə olduğunu görürük. Erməni əsirlərlə əlaqədar araşdırmaların nəticələrinin nə qədər fərqli olduğunu görürük. Sanki onlar azərbaycanlı əsirlərə orada verilən işgəncələri görmürdülər, onlara qarşı insanlıq xarici fəaliyyətləri görmürdülər, amma gəlirlər burada hər cür şərtlərə sahib olan, hər cür imkanlara, yəni həbsxanalarda qalan azərbaycanlılardan daha yaxşı şəraitdə qalan ermənilərin kiçik bir nöqsanını da böyüdüb dünya ictimaiyyətinə yayırlar ki, ermənilərin Azərbaycandakı vəziyyəti bəs bu və yaxud digər şəkildə fərqlidir, azərbaycanlılardan daha yaxşı, daha doğrusu azərbaycanlıları, yəni orada əsir tutulan azərbaycanlıları görməməzlikdən gəlirlər. Onun üçün əlbəttə ki, Azərbaycanın müharibə şəraiti artıq sona çatıldı. Biz bu dəqiqə görüşmələr aparırıq, biz bu dəqiqə danışıqlar aparırıq. Qırmızı xaçın Azərbaycanda nə işi var? Yəni, Azərbaycan ərazisində fəaliyyət göstərən, yaşayan, ola bilsin ki, hələ ki şəxsiyyət vəsiqəsi yoxdur, ola bilsin hələ VN-i yoxdur, FIN kodu yoxdur, amma vətəndaş vətəndaşdır. Bizim həkimlər, Hipokrata and içiblər, kimliyindən, cinsindən, irqindən asılı olmadan bu və yaxud digər xəstəni müalicə eləməyə hazırıq. Dövlət xəstəxanaları var, gətirsinlər, müalicəsini eləsinlər. Çox narazıdırlarsa Azərbaycanın müxtəlif bölgələrinə gəlməsinə. Azərbaycan oradakı xəstəxanaların birinə personal yerləşdirsin, tibbi ləvazimat yerləşdirsin, dərman, dava dərman, xəstələri müalicə eləsin. Bu görüntülər ki, var, ay xəstələr ora getdi, xəstələr bura gəldi. Evet. Xəstələr ora getdi. Xəstə də qurtarma bilmir. Bu qədər xəstə var, yəni o da biraz şübhə doğurur. Yəni hər gün bu qədər xəstə daşınmır. Sanki Xankəndi xəstəxanası ümumiyyətlə bərbad vəziyyətdədir, orada xidmət yoxdur, tibbi xidmət. Yəni bunlar sadəcə elə dünya ictimaiyyətinə belə bir təsirat yaratmaq istəyirlər ki, baxın biz xəstəyik, zəifik, ölürük. Bizdə nə bilim belə bir yenə də Azərbaycan Türk milləti bizə qarşı növbəti soyqırımını yerinə yetirməyə var çalışır. Xəstəxanalarımıza dərman vermir, uşaqlarımızı belə eləyir. Yəni belə bir təsirat yaratmaq istəyirlər. Onun üçün oradan gələn görüntülərdə ya zəiflər, ya xəstələr, ya uşaqlar, ya qocalar, ya qadınlar var. Belə mövhümlər görürük. O ki, toylarda əllərini qaldırıb, o şıdırığı oynayan ermənilər var. Onları nədənsə dünya ictimaiyyəti görmür ki, madəm acısınızsa, hükümət acıyır dediyi kimi, madəm sizdə acısınızsa, bu toy mərasimi nədir? Hamı belə kef edir, toylar belə gəldi, restoranlar belə getdi. Onun üçün ermənilərin iki yüzlülüyü bütün dünyada bilinməkdədir. Çox təəssüf olsun ki, onların lobbiləri çox ciddi şəkildə fəaliyyət göstərir və bu lobbinin nəticəsidir ki, Azərbaycanın səsi ermənilərdən daha zəif çıxır.